بسم الله والحمد لله والصلاة والسلام على رسول الله أما بعد بجن إن شاء الله إمامنا نبذن كالخدس اجتوناً يرمي زهد سجوت الري حديث عن أبي عبد الله جابر بن عبد الله الأنصاري رضي الله عنه أن رجلاً سأل رسول الله صلى الله عليه وسلم فقال أرأيت إذا صليت المكتوبات وصمت رمضان وأحللت الحلال وحرمت الحرام ولم أزد على ذلك شيئاً أدخل الجنة قال نعم رواه مسلم Deməli, rəvayət edilir ki, Cəbir ibn Abdullah rəziyallahu anhu deyir ki, bir şey peyğəmbər sallallahu alayhi və sallamdan soruşur və deyir ki, dey görüm, əgər mən vacib namazları qılarsam, yəni yazılmış, fərz olunmuş, vacib olunmuş namazları qılsam, Ramazan ayının orucunu tutsam, haramı halalı, halal haramı da haram qəbul eləsəm, və buna heç nə artırmasam cənnətə daxil olaram mı? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: "Bəli." Və hədisi də İmam Müslim Rəhiməllahu öz səhifəsində rəvayət etmişdi. Deməli, burada haramı halal qəbul etsə, haram qəbul etsəm, yəni ondan uzaq dursam, etiqad elib, buna gələcəyim inşallah, eyniylə də halalı etiqad elib, halal qəbul etməkdir. Və burada soruşan səhabənin adı başqa bir rəvayətdə keçir ki, səhabənin adı Nüman ibn Qalqali idi, radiyallahu anh. Demə nə səhabələrin belə sual verməsi, yəni onların cənnətə olan sevgisini göstərir. Yəni həris idilər ki, cənnətə düşsünlər. Peyğəmbər sallallahu əleyhi və səlləmə soruşurdular ki, belə eləsəm cənnətə girə bilərəm, həm də vaxtda mənə cənnətə göstərəm aparan bir əməl mənə deyilən və s. Hətta məsələn görürük ki, Peyğəmbər sallallahu əleyhi və səlləm də cəzəldə belə danışanda deyir ki, bir gün bir il kimi keçəcək, zəhnövbəti gün bir ay kimi. Orda səhabədir ki, "Rasulullah, bəs namazları necə qılacağam?" Yəni səhabələrin bütün həmmə bütün fikri bütün dərdi yəni dini idi. Allahın razılığını qazanmaq idi, cənnətə getmək idi və cəhənnəmdən qorunmaq idi. Bu hədisdə hədisin birinci hissəsində səhabə deyir ki, "Əraitə idə səllaytül məktubat." Deyir ki, "Əgər mən məktubat, yəni yazılmış deməkdir, yazılmış, yəni fərz olunmuş, vacib olunmuş namazları qılsam." Yəni namaz, yəni bu hədis də göstərir ki, namaz çox əzəmətli bir ibadətdir. Yəni buradan sual çıxa bilər ki, yəni niyə həcc və zəkat hədisdə qeyd olunmamadı? Yəni müxtəlif rəylər var, amma haqqa daha yaxın olan, rəje rəcih ola, rəje daha yaxın olan rəy odur ki, səhabə bunu soruşanda həcc hələ fərz olunmamışdı, müsəlmanlara vacib olmamışdı. Çünki həcc digər bir çox ibadətlərə nisbətən biraz gec fərz olmuşdur. Hicrətin 9-cu ilində həcc müsəlmanlara vacib olmuşdur. Və zəkat da Allahu alem olsun ki kişinin halından Peygamber sallallahu alayhi ve sellem görür ki, yani kişi kasıbdır. Yani ona zəkat vacib deyil. Ancaq ümumi hədisi götürsək, orada deyir ki, halalı halal, haramı da haram qəbul etsəm. Yani bir bu da həcc və zəkatda bu kəlmələrə girir. Çünki insan həcc-i, yani imkanı olub həcc eləməsə, haram etmiş olar. Və yaxud da imkanı olub zəkat verməsə, harama girmiş olar. Yani ümumən bu kəlməyə girir. Yəni hadis göstərir ki, Subhanullah, yəni namaz çox əzəmətli bir ibadətdir. Və namaz da möminlərə Pədicə deyir: "Ərəyta idə səllitul məktubat." Yəni vacib olmuş namazlar, yazılmış namaz. Yəni namaz möminlərə bəlli vaxtlarda vacib edilib. Allah Subhanə və təala Nisa surəsində deyir ki, "İnəssalatu kənatə aləlmüminīna kitābam məvqūta." Həqiqətən də namaz möminlərə bəlli vaxtlarda vacib edilmişdir. Başqa ayədə Allah Subhanahu taala buyurur ki: "Hafizu ala ssalati, hafizu ala ssalawati və ssalati'l-wusta." Deyir ki, namazları, xüsusilə də orta namazı qoruyun. Orta namazı yəni əsr namazını. Və namazın fəziləti barədə təbii ki, hədislər, ayələr çoxdur. Hədislərdən Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim beş vaxt namazını qoruyarsa, qiyamət günü həmin namazlar onun üçün bir nur olar, bir dəlil olar, bir necat olar. Ə kim də onları qorumazsa, qiyamət günü onun üçün nə bir nur olmaz, nə bir dəlil olmaz, nə də nicat tapmaz. Və o qiyamət günü Fironla, Qarunla, Həmanla və Ubey ibn Xaleflə bir yerdə həşl olunur. Ya bu hədisə bənzər başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləmə bir bədəvi soruşur ki, "Ey Rasulullah, mənə elə bir əməl öyrət ki, onu yerinə yetirəcəyim təqdirdə cənnətə daxil olum." Və Peyğəmbər sallallahu əleyhi və səlləm ona deyir ki, "Allaha ibadat et və ona heç, heç bir şeyi şərik qoşma." Fərz namazlarını qıl, vacib səkatını ver və Ramazan ayının orucunu tut. Və həmin bədəvi deyir ki, canım əlində olan Allahı and olsun ki, mən buna nə heçnə artırmayacağam, nə də heçnə əskiltməyəcəm. Və o gedəndən sonra Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim cənnət əhlindən olan bir adamı görmək istəyirsə ona baxsın. Və başqa raviddə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, əgər doğru deyirsə, cənnət əhlindəndir. Ən yəni, hədislərdən aydın görünür ki, kim Allah'a ibadat eləyərsə və heç bir şeyi ona şərik qoşmasa və Məhəmməd sallallahu alayhi və sallamın Allahın qulu və elçisi olmasına iman gətirərsə və İslamın ərkanlarını yerinə yetirərsə, haramlardan çəkinib halalları yerinə yetirərsə, o adam cənnət ehli olar. Və onda qeyd eləyək ki, yəni Allah'a ibadat edib ona heç bir şeyi şərik qoşmamaq Cənnətə girmək üçün ən əsas amildir. Çünki şirk qoşmaq, Allah şərək qoşmaq bütün əməlləri puç eləyir. Necə ki Allah subhan təala Qurani-Kərimdə deyir ki: "Sənə və səndən əvvəlciklərə belə vəhy olunmuşdur. Əgər Allah'a şərək qoşsan, əməlin puç olacaq və mütləq ziyanə uğrayanlardan olacaqsan. Sən yalnız Allah'a ibadət et və şükür edənlərdən ol." Və subhanallah Yəni bu ayə peyğəmbər sallallahu əleyhi və səlləmə nazil olmuşdur. Yəni hətta peyğəmbərlər belə Allahə şərik qoşmuş olsalar, onların əməllərinin hamısı puç olar. Və Allah smatanəsa surəsində deyir ki: "İnəllahi ələ yəğfir en yuşrəkə bihə və yəğfir məduna zəlikə limən yəşə". Deyir ki, Allah özünə şərik qoşulmasını əsla bağışlamaz. Ancaq bundan başqa günahları istədiyi kimsəyə bağışlayar. Bir hədisdə peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim qəlbiylə təsdiqləyərək Lə iləhə illallah deyərsə, deyib ölərsə, yəni o insan cənnətə girər. Yəni səninla qəlbinlə Lə iləhə illallah deyirsən, etiqad eləyirsən, təsdiqləyirsən, yəni o sənin cənnətə girməyinə səbəbdir. Və hədisdə də vacib buyurulmuş namazları qılıb, Ramazan orucunu tutsan və ya hətta başqa bir vaxtda da ki, vacib buyurulmuş zəkatı versən deyilir. Yəni elə başa düşülür ki, hədisdən Yəni insan sünnələri, ya nafilələri, ya ratibələri yerinə yetirməsə, yalnız vacibləri yet yerinə yetirsə, o cənnətə girə bilər. Və həqiqətən də belədir. Yəni insan sünnələri tərk etsə, ancaq vacibləri yerinə yetirir. Allahın ona buyurduğu vacibləri yerinə yetirir və haramları tərk eləyir, yəni o insan cənnətə girir, sorğu sualsız. Ancaq burada bir şey var. Cənnətdə dərəcələrdir. Yəni insan yüksək dərəcəyə qalxmaq üçün mütləq nafilə ibadətlərini, müstehab ibadətləri, sünnə ibadətləri yerinə yetirməli. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Allahdan cənnət istəyəndə Firdevs cənnətini istəyin. Çünki Firdevs cənnətin ən uca mərtəbəsidir. Yəni həmçinin insan nafilə ibadətlərini yerinə yetirməklə Allahın dostu olur. Nəzəki Allah Subhanahu Qudsi hədisdə deyir: "Qulun nafilə ibadətlərini yerinə yətməklə mənə o qədər yaxınlaşar ki, mən onu sevirəm. Yəni bu kutsat istəşəsəl. Hansı nafilə ibadətləri qiyamət günü fərzlərdə olan noksanları bağlayacaq. Çünki peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, qiyamət günü qulun ilk soruşulacağı əməl onun namazı olacaq. Əgər namazında qüsur varsa, yəni namaz im imtahanından keçə bilmirsə, o qüsurlara görə deyiləcək ki, qulun nafilə ibadətləri ratibə namazları var mı? Həmin nafilə ratibə namazları olarsa, həmin o nafilə namazlar o nöqsanları, fərzlərdə olan o nöqsanları örtər və o həmin imtahandan keçər. Elə başqa əməllərə də aiddir. Ola bilsin ki, insanın zəkatında nöqsan ola bilər. Ramazanında nöqsan ola bilər, bəs vəsayi. Yəni də bunu da digər nafilə ibadətlərlə örtür. Və Allah Subhanahu taala Fətər surəsində deyir ki, onlardan kimisi özünə zülm edər. Kimisi orta yol tutar, kimisi də Allahın izni ilə yaxşı işlərdə öndə gedər. Böyük lütf də budur. Yəni özünə zülm edər nə deməkdir? Yəni bu ayə möminlər üçün nazik olub. Ayədən görünür ki, yəni möminlərdən bəziləri özünə zülm edir. Yəni günahlar eləyir, haramlar eləyir. Yəni şirk və küfrdən əlavə, edir. yəni şirk və küfr eləməyər, ancaq Onu məşaq olan günahlar edir. Yəni bu günahlar onun qiamət günü cənnətə girməsinə mane ola bilər. Cəhnnəmə aparıla bilər onu. Və kim sizə deyir orta yol tutdur. Orta yol tutmaq nədir? Yəni hədisdə zikr olundandı ki, Allahın vaciblərini yerinə yetirir. Haramlarını haramlardan çəkinir və halalları edir əbə orta yol tutmaqdır və bu insanlar da soru-sualsız cənnətə girənlərdir. Və üçüncü qism nədir? Deyir ki, yaxşı işlərdə öndə gedənlər. Və bunlar da artıq yüksək təbəqədir. İkincidən daha yüksəkdə olan dərəcədir ki, bunlar həm vacibləri yerinə yetirirlər, həm haramlardan çəkinirlər, həm peyğəmbər sallallahu əleyhi və səlləmənin sünnəsini edirlər, müstəhab əməlləri edirlər və həmçinin də məkrurlardan belə çəkinirlər sura əməllər yəni hədis də göstərir ki, əməllər sadəcə cənnətə girmək üçün bir səbəbdir. Bu hədisdə də bidətəhlinə bir radd var. Ki Allah Subhanahu taala biz ibadat edirik. Yəni ibadətin rükləri var da, düzdür? Məhəbbət, qorxu, bir də ümid. Məsələn, bəzi zəlaət əhli deyir ki, biz Allahdan nə səwab istəmirik, nə də günahından, yəni nə də ki, əzabından qorxmuruq. Sadəcə olaraq sevirik deyə ibadat edirik. Vaxtda amma sahabənin bu sualı verməsi ki, cənnətə girərəmmi? O, göstərir ki, yəni ümid eləyib cənnətə ibadat edirsən və əməllərin müqabilində Allahın razılığını və cənnəti istəyirsən. İbadət edəndə, yəni Quranda da, Sünnədə də öz dəstəyini tapar ki, Yəni Allaha qorxu, ümid və məhəbbətlə ibadət eləmək. Nəzik Allah Subhanahu qəran kən deyir onlar öz Rəbbina qorxu və ümidlə yalvararlar, dua edirlər. Bax, bu üç ərkan Fatiha surəsində belə özünü tapır. Allah Subhanahu Fatiha surəsində deyir ki, Elhamdülillahi Al rəbbil aləmin. Həmd olsun Allah'a aləmlərin Rəbbinə. Bu sevgidən gəlir. Yəni bu sevgidir. Er-Rəhman, Er-Rəhim. Rəhman və Rəhim olan Allah'a. Yəni bu ümiddir. Allahın mərhəmatına ümid eləyirsən, mənəlikə yomiddin, qiamət gününün, həqiqət hesab gününün sahibinə bu artıq qorxuda. Qiamətdəki azabdan qorxursan. Yəni Allah'a ibadat kim yalnız Allah'a sevgi ilə ibadat eləyərsə, alimlər deyir ki, o adam zındıq olar. Kim yalnız ümidlə ibadat eləyərsə, o birlər olmazsa, murziy olar. Və kim də yalnız qorxu ilə ibadat eləyərsə, xəvariz olar. Yəni nə sevgi ilə, Ümid yoxdur, yalnız qorxu ilə ibadət eləyirsə, bu da xavazların mənəzidir. Ancaq doğru yol, orta yol Quranda və sünnədə əksini tapan nədir? Həm qorxu, həm ümid, həm də sevgi ilə ibadət etmək. Həmçinin bu şeylər insanları gətirir, məsələn, bəzzal təhlinə. Artıq cəhənnəmi xəffifləşdirirlər, cənnəti fəxə xəffifləşdirirlər. Hətta bəzi sufi firqələri varcı, sufillar varcı, şeyxləri öz tələbələrini öz atbablarına deyir ki, siz qorxmayın der, qəmat cənnətiniz zəhənnəmə düşsəz belə mən cəhənnəmə tüprərəm. Sizin üçün bir yaşıllıq olar. Yəni spanla o qədər xəffifləşdirirlər. Yəni deyirlər biz Allahə ibadət edirik, sadəcə Allahı sevdiyimiz üçün nə cənnəti istəmirik, nə cəhənnəmi istəmirik və sair. Vaxt nə cəhənnəmdən qorxmuruq, nə də cənnəti ummuruq. Yəni bu şeylər hamısı <coughs> zəvalətdən irəli gəlir. <coughs> və hədisdən də görünür ki, cənnətə girmək üçün əməllər səbəbdir. Ancaq biz cənnətə necə nec nec girəcəyik? İnşallah Allah Subhanahu taala hamımızı cənnət ehlinə nəsə. İnsan cənnətə girmək üçün Allahın rəhməti ilə girir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, sizlərdən heç kəsin əməli onu cənnətə daxil etməyəcək. Sahabələr soruşur ki, sən də ya Rasulullah peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, bəli, məni də. Yalnız Allahın mənə mərhəmət göstərməsi istisnadır. Yəni hər kəs qiyamət günü cənnətə Allahın rəhməti ilə girəcək. Əməl isə bir səbəbdir. Yəni o rəhməti qazanmağa, cənnətə girməyə bir səbəbdir. Və insanda öz əməli ilə öyünməməlidir. Çünki yəni mən bu əməli elədim, mən başqalarından üstünəm, kimsə günah eləyir, mən ondan yaxşıyam. İnsan bu əməlindən öy öyünməməli. İnsana ucub, özünü bəyənmək gəlməməlidir. Allah qorusun, ucub çox təhlükəli şeydir. Yəni insanın hətta pis sonluqla ölməsinə səbəb ola bilər. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, İsrail oğulları arasında içində səy göstərən 2 nəfər var idi. Onlardan biri günah işlər görürdü, digəri isə çoxlu ibadat edirdi. Yəni biri abid idi, çoxlu ibadat edirdi. O biri də günah işlər görürdü. Abid olan hər dəfə o günah işleyənə deyirdi ki, əl çək bu günahdan, əl çək bu günahdan. Hər dəfə deyirdi. O günah işleyən də deyirdi ki, məni Rəbbimlə tək burax. Olmaya, deyər, mənim üstümə nəzarətçi qoymusan? Və Abid ona qayıdıb deyər ki, vallahi deyər, Allah səni bağışlamayacaq, Allah səni cənnətə salmayacaq. Yəni subhanullah. Abid ona and içir, deyər ki, vallahi deyər, Allah səni bağışlamayacaq, nə də səni cənnətə salmayacaq. Və nəhayət ölüm mələyi onların canını alandan sonra hər ikisi Allahın huzuruna gətirilir. Və Allah Subhanahu taala Abidə deyir ki: "Sən mənim nə qərar verəcəğimi bilirdinmi? Yoxsa mənə mane olacağını mı düşünürdün? Yəni sən düşünürdün ki, mənə mane ola bilərsən." Və günahkara deyir ki: "Get mənim mərhəmmətim sayəsində cənnətə daxil ol." Allah Subhanahu taala günahkarı başdırıb onu cənnətə salır. Və sonra Abidə də deyir ki: "Aparın onu cəhənnəmə." Və həmin Abid də cəhənnəmə düşür. Onu görə insan öz əməli ilə öyünü başqasını aşağı tutmamalıdır. Kimsə günah edirsə, onu qınama. Onun üçün dua elə, xeyir istəyirsə, nəsihət elə təklikdə. Deyən ki, qardaş bu günahdır, bu sənin axirətində, qəbrində sənə əzab verilməyin səbəb ola bilər. Ona gözəl şəkildə nəsihət edirsən. Onu qınama. Vaxta heç vaxt özünü ondan üstün görmə. Ola bilsin sənin elə günahın var ki, onun elədiyindən daha pisdir. Allah bilsin ki sən daha böyük günah sahibisən. Sadəcə sən günahı o qədər eləməsən ki, sən öz gözündə öz günahın balazalaşıb. Sən onun elədiyi günahı görmürsən deyə, eləmirsən deyə onun günahı sənin üçün böyük görünür. Və yaxud da ola bilsin ki, sən heç günah eləmirsən. Allah Subhanahu taala səni müvəffəq eləyib buna. Bu Allahın sənə bir rəhmətindəndir. Buna görə Allaha həmd elə, Allaha şükür elə. Başqasına xor baxma. Başqası üçün də dua elə ki, Allah onu islah eləsin, Allah ona hidayət versin onun söylet elə. Allahdan da onun üçün xeyrisdir. Sonra deyir ki, halalı halal, haramı da haram qəbul etsən. Yəni halalın halal olduğuna, bir də haramın da haram olduğuna etiqad edilərək onu qəbul etmək kəsid eləyir. Olmur. Məsələn, bir insan haram olan bir şeyi eləmir. Ancaq qəsdii, yəni etiqadı haram olduğuna görə deyil. Məsələn, onunçu əməli xoşlamır. Məsələn, kimsə Məsələn, içkini xoşlanmır, içki içmir. Haram olduğuna görə yox, sadəcə insan özü xoşlanmır. Bu bu hədisə girmir. O əməlinə görə səhab qazanmır. Və ya hoxda, Allah bizim sağlamlığına sıyandır deyə eləmir. Məsələn, bu da artıq ona görə əzər. Əzər nə zaman qazanır insan? Allah rızasını tərk edəndə həmin haramın. Və ya hoxda, haramın halal olmağına etiqad etmək bu artıq təhlükəli bir şeydir. Yəni Allah qorusun, yəni küfrdür vaxtımsa arxı almaq üçün oruç tutur. Buna görə səbəb qazanmır. Yəni insan haramı da, halalı da, yəni səbəb qazanmaq istəyirsə, niyyətini düzəldib Allah üçün eləməlidir. Ümumiyyətlə niyyətini düzəldib, yəni hər bir əməlini Allah üçün eləməlidir. Ümumiyyətlə sonra bir şeyə də qeyd etmək lazımdır ki, yəni bir insan vacibləri yerinə yetirirsə və hətta qadağalardan da çəkinirsə, Düzdür, bu adam cənnət əhlidir. Ancaq vacibləri yerinə yetirməyindən yanaşıb. Elə günahlar eləyirsə ki, məsələn, o günahlar üçün peyğəmbər sallallahu əleyhi və səlləmün hədislər gəlir ki, bu günahları eləyən cəhənnəmdədir. Yəni o günahlar sabah gəlməsincə onun cəhənnəmə getməsinə səbəb ola bilər. Məsələn, peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, söz gəzdirən adam, yəni nammam cənnətə girməz. Və axı peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, qohumluq əlaqələrini kəsən adam cənnətə girməz. Və axir-iəmvers sallallahu əleyhi və səlləm deyir ki, qəlbində zərrə qədər də olsa təkəbbür daşıyan kimsə cənnətə girməz. Başqa bir hədisdə peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, canın əlində olan Allah'a and olsun ki, əgər borclu adam Allah yolunda şəhid olsa, sonra dirilib yenə vurulub şəhid olsa, sonra dirilib yenə vurulub yenə şəhid olsa belə borcu qaytarmayınca cənnətə girməz. Və başqa bir rivayətdə bədəvilərdən biri Peyğəmbər sallallahu əleyhi və səlləmənin yanına gəlib deyir ki: "Ya Rasulullah, mən Allahdan başqa hak məbudun olmadığını və sənin Allahın rəsulu olduğuna şahadət gətirmişəm. Həmçinin gündəlik olaraq 5 vaxt namazlarımı qılıram, malımın zəkatını verirəm, Ramazan ayının orucunu tuturam." Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: "Bu əməlləri yerinə yetirmiş olduğu halda bu dünyadan köçən kimsə qiamət günü peyğəmbərlərlə, siddiqlərlə və şəhidlərlə bir yerdə həş olurlar. Yalnız ata-anasının üzünə ağ olan istisnadır. Yəni subhanallah bu hədis də göstərir ki, yəni ata-ananın üzünə ağ olan insan vacibləri yerinə yetirsə belə cəhənnəmlik ola bilər. Yəni başqa bir hədisdə peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, zəlil olsun, zəlil olsun, zəlil olsun 3 dəfə təkrar eləyir. Əhsabələr soruşuşu kim yarəsullar? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, valideynin hər ikisi, yaxud biri, qocalanana dəyik, onların yanında yaşayan, sonra da cənnətə girməyən kimsə. Yəni subhanəllah elə böyük günahlar var ki, insan onlardan çəkinməlidir. Ümumiyyətlə böyük günahlardan çəkinmək lazımdır. Çünki böyük günahların yəni ağibəti yaxşı olmur. Elə günahlar var ki, onlara cəhənnəm əzabı gəlir və hətta qəbr əzabı gəlir. Yəni bu hər bir müsəlmandan yəni məsuliyyət vətəmin aldı ki, yəni mən bu əməli edirəmsə sabah buna görə cəhənnəmə girə bilərəm. Və doğrusu Allah bilir. Allah Subhanahu bizə eşitib faydalananlardan eləsin. Və sallallahu alaihi və səlləm.